Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala esrafil enbiya vel murselin. Nebiyina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Eşhedü en la ilaha illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli amma ba'd. Kardeşler, Allah Subhanahu ve Taala'ya hamd sanalar olsun ki Allah Teala bizi müvaffaq eləyib özünü zikr eləməyə. Allah Teala bizi elhamdülillah ki bu gün bir yerə yığdı. Bir yerdə olduq. Elhamdülillah. Qardaş da gözəl nəsihət elədi, tövsiyələr elədi bizim üçün. Və bayaqları bir məclis qardaşın evində oturanda bir məsələ barəsində danışdılar. İstədim ki, elə o barədə qısa danışım Allahın izni ilə. Və sanki elə biraz həvəsləndirmə olsun. Yemək yedirməkdə. Yəni, bu məsələ barəsində, yemək yedirmək barəsində ümumiyyətcə, müsəlman bazardığı qədər xeyir işlərdə öndə getməlidir və bilmək lazımdır ki, yəni, yaxşı əməllər pis əməlləri silib aparır, günahları silib aparır. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, İnnəl həsənətə yuzhibinə səyyət. Həqiqətən də yaxşı əməllər, pis əməlləri silib aparır. Yəni, hər bir yaxşı əməl pis əməli silib aparır. Silib aparır və insan yaxşı əməldən sonra tövbə eləyərsə, pis əməldən sonra tövbə eləyərsə də və sonra yaxşı əməl işləyərsə də Allah Teala onun günahını silər və üstəgəl də onun o günahlarını, o pis əməlini savaba çevirər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də sahabəsinə tövsiyə eləyəndə deyərdi ki, iki sahabiyə tövsiyəsində Muaz ibn Cəbələ və Əbu Zər radiyallahu anhüya tövsiyəsində deyir ki, İttəqillə xeysun məkund, harada olsan ol, Allahdan qor və ətbəi səyyətəl həsənətə təmxəhə və deyir ki, bir günah işlədikdə arxasınca yaxşı işlək ki, yaxşı əməl et ki, onu silib aparsın. Və xaliqin nəsə bi xulqin həsən və insanlarla gözəl əxlaqla davran, rəftar elə. Və görürsən, Peyğəmbər sallallahu aleyhi ve sellem də nəyə tövsiyə eləyir? Deyir ki, pis əmələ düşdünsə də, günah işlədinsə də, arxasınca yaxşı əməl işlə ki, dərhal yaxşı əməl işləmək lazımdır ki, insanın o yaxşı əməl pis əməlini silib aparsın. Və insan günaha düşərsə də, dərhal o günahdan, ümumiyyətcə günaha insan düşməməlidir, günah eləməməlidir, özünü qorunmalıdır. Birdən günaha düşərsə də insan dərhal tövbə etməlidir. Tövbə etməlidir və tövbəni şərtlərində özündə cəm eləyərək tövbə eləyir və yaxşı əməl işləyir, yaxşı əməl eləyir və bunun sayəsində Allah Teala onun günahlarını bağışlayır və o günahları da savablara çevirir. Və bu bir qısa müqəddimədir, başlanğızdır ki, yəni, yaxşı əməlləri etməyə həvəsləndirmək kimi. Yəni, insan bilmək lazımdır ki, yaxşı əməlləri eləyəndə, yəni ki, günahları silib aparır. O yaxşı əməllərdən də biri, yəni, yemək yedizdirməkdir. Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədislərin birində buyurur ki, xeyrukum mən ət'amət'am, sizin ən xeyirliniz yemək yedizdirən kimsədir. Sizin ən xeyirliniz yemək yedizdirən kimsədir. Yəni, burada fərqi yoxdur. Az olsun, çox olsun, kimliyindən asılı olmayaraq, insan yemək yedizdirərsə, xeyirli insanların sırasına girir. İnsanların sırasına girir. Və yəni, bu da xeyirli əməllərdən biridir. Ən xeyirli əməllərdən biridir. Və həmçinin də bu, bayaqlar qardaş qeyd elədiyi, yəni qardaşlıq bağını bağlayan əməllərdən biridir. Qardaşlıq bağını bağlayan əməllərdən biridir. Xeyr əməllərinin ən üstünlərindən biri sayılır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bunu nə adlandırır?
yemək yedirməyə xeyirli insan adlandırır. Belə götürəndə sadə bir şeydir, bir nəfəri yedizdirmək. Amma insan belə bu əməli sayəsində xeyirli insanlar sırasına daxil olur. Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir rəvayətdə, İbn-i Hibbənin səhih əsərindəki rəvayətdə belə buyurur. Cənnəti vacib edən əməllər yemək yedirmək, salamı yaymaq və gözəl söz danışmaqdır. Cənnəti vacib edən əməllər yemək yedirtmək, salamı yaymaq və gözəl söz danışmaqdır. Həmçində, bayaqları qardaş soruşduğu yəni, sualda yəni, yemək yedirtmək də cənnəti vacib edən əməllərdəndir. İnşallah ki, kim ki yəni, ixlasla, Allahın üzünü diləyərək, ixlasla yəni, yemək yedizdirərsə də, müsəlman qardaşlarına yəni, bu əməl səbəb olar ki, onu cənnətə girməyinə, vacib eləyər ki, o cənnətinə girməyinə. Həmsinin İmam Əhmədin Musnədində və Tirmizinin Sünən kitabında Əli radiyallahu anhudan rəvayət edilən gözəl bir hədis var. Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur. Həqiqətən cənnətdə içərisindən çölü, çölündən içərisi görünən otaqlar vardır. Bir bədəvi ərəb qalxaraq deyir ki, ey Allah rəsulu, bu uca məqam kimin üçündür? Bu yüksək mərtəbə kimin üçündür? Allah Rəsulu sallallahu aleyhi ve sellem belə buyurur. Gözəl söz danışan, yemək yedirən, davamlı nafilə oruçlara tutan və insanlar yatarkən Allah üçün gecə namazı qılan kimsələr üçündür. Bu dörd dənə əməl insana cənnətdəki o uca məqamı, o cənnətdəki otaqları əldə etməyə səbəb olur. Alimlər buyururlar ki, bu hətta bu dördündən biri də olsa, dördündən biri də olsa insan buna müvəffəq olarsa da, bu dördündən birinin sayəsində də insan o cənnətdəki o otaqları qazana bilər Allahın izni ilə. Onların içərisində də biri hansıdır? Yemək yedizdirməkdir. Yemək yedizdirməkdir. Görün, yemək yedizdirmək necə bir əməldir ki, insan orucluya yemək verməsi sayəsində o orucunun savabını qazanır. Yəni, bir insan bir gündə neçədən oruç tuta bilər? Bir dənə oruç tuta bilər. Amma məsələn, 10 dənə adama yemək yedizdirirsə də, 10 dənə oruç tutmuş olur. Üstə gəldi özü elə bil 11 oruç tutmuş olur həmən o gündə. Nədir, bu dənə ilə olur? Yəni, bir dənə iftar vermək, yemək yedizdirməyinə görə. Və hətta sahabələrin belə bir sünnəsi var idi. Buxari İbn-i Hibbənin rəvayət etdiyi, Səhəl İbn-i Saaddan rəvayət etdiyi əsərdə buyurur ki, biz cümə namazını qılandan sonra Peyğəmbər sallallahu aleyhi ve sellemlə bir yerdə cümə namazını qılandan sonra Mədinədə bir yəni yaşlı qoca qadın var idi. Onun yanına gedərdik. Bir toplum insanlar da sahabələr. Və o bizə çuğundur yarpağından yəni çuğundur yarpağını töşərdi qazanın içərisinə və üyütdüyü yəni arpadın buğdanı üyütdüyü onu da atardı ora və qarışdırardı, bizə verərdi, onu yeyərdik deyir. Və deyir, biz bunun üçün darıxardıq. Yəni, bu yemək üçün darıxardıq və o qadın da görsünüz, yəni bu yeməyi hazırlamağa həvəskar idi. Həvəskar idi və sahabələr də bu yeməyi yeməyə, yəni hətta bir yerdə yığılışıb yemək yeməyi də xoşlayardılar və cümə günü. Və bir qisim alimlər də bu hədisi götürüb deyirlər ki, cümə günündən sonra ziyafət təşkil etmək, yemək vermək, bu da bir yəni müstəhəb əməllərdəndir, salih, xeyirli əməllərdən salir. Yəni, müsəlmanların bir yerə yığılması sahabələrin sünnəsi, sahabələrin əməllərindəndir, bir yerə yığılardılar, yəni cümə namazından sonra oturub yemək yərdilər. Bir şəxs də onlar üçün qonaqlıq verərdi. Bir şəxs də qonaqlıq verərdi. Yəni, bu yemək vermək, yəni, belə götürəndə, yəni, hər kəsin elədiyi bir işdir də, yəni, qonaq gələndə mi, yəni, bu dostuna mı, yaxşı bir insana mı bir yemək vermək, amma yəni ki, bunu insan Allah üçün eləyərsə, bununla Allahın üzünü diləyərsə, ixlasla, yəni, savabını Allahdan istəyərsə, inşallah ki, insan
Buna görə də savab qazanır. Yəni, heç, insan heç bir yəni, xırda əməl olsa da belə ona xor baxmamalıdır. Kiçik görməməlidir. Kiçik görməməlidir. Və burada bir, yəni, bir neçə şeylər var yemək məsələsində. Yəni ki, insan yemək yiyəndə Bismillah deyərək yemək yeməlidir. Sağ əli ilə yemək yeməlidir. Yəni, bu müstəhəb və ədəblərdəndir ki, insan yemək yiyəndə sağ əli ilə və Bismillah deyərək yeməlidir və özünün qabağından yemək yeməlidir. Yəni ki, bir yerdə yemək yeyirsə də öz qabağından yeməlidir və bacardığı qədər yəni, bir yerə yığılıb yiyəndə yəni, bir qabdan yesinlər. Bu da yəni ki, sünnə müstəhəb əməllərdəndir. Hətta sahabələr Peyğəmbər s.ə.və bir dəfə şikayət edirlər ki, biz yemək yeri doymuruq. Deyir ki, çünki deyir, siz ayrı-ayrı yemək yeyirsiniz ona görə. Yəni ki, insan bacardığı qədər bu sünnəni də yerinə yetirsə daha yaxşı olar və bu sünnəyə yerinə yetirirsə də hər kəs öz qabağından yeməlidir. Necə ki, Peyğəmbər s.ə.v balaca sahabiyə, uşaq olur sahabilərdən biri, yəni, yemək yiyəndə əlini haradan gəldi, əlini uzadır, yemək yiyir. Və Peyğəmbər s.ə.v deyir ki, sağ əlindən yi və Allahın adını zikr elə və önündən, öz qarşından, qabağından yi. Yəni, bu da yeməyin ədəblərindəndir. Yeməyin ədəblərindəndir. İnsan yiyəndə, yəni, yeməyi üfürməməlidir. Həmsinin yemək yiyib qutarandan sonra da Allah həmd etməlidir. Hansı ki, Əbu Davudun sünənində rəvayət etdiyi hədisi var ki, Peyğəmbər s.ə.v deyir ki, kim yemək yedikdən sonra Əlhamdülilləhi ləzi ətəmənə hədiyət təamə və razaqaniyhi min qayri xəvli minni və lə quvvə bu duanı deyərsə, onun keçmiş və gələcək günahlar bağışlanır. Təbii ki, burada kiçik günahlar nəzərdə tutulur. Yəni, insan yemək yiyir, hər kəs bu yemək yiyir. Yəni, bu insan yemək yiyir və ondan sonra da bu sünnədə gələn bu bu zikri, bu duanı deyir, Allaha bu dua vasitəsilə həmd eləyir və ona görə insanın bütün günahları, keçmiş günahları bağışlanır. Yəni ki, bu da yəni, qısa yemək barəsində olan, yəni ki, dinimizdə gələn bir xeyirli bir əməl idi, bir rəğbətləndirmə, bir həvəsləndirmə, bir əməl idi. Allah təala bizi xeyir əməllərdə öndə gedənlərdən eləsin. Amin. Allah təala bizim bütün günahlarımızı bağışlasın. Amin. Allah təaladan istəyirəm ki, bu işə səbəb olan bütün qardaşlara Allah qardaşlardan razı olsun. Amin. Allah təala gələn qonaqlardan da razı olsun. Amin. Allah təaladan istəyirəm ki, Allah təala bizi burada cəm elədiyi, topladığı kimi öz sevimli peyğəmbəri ilə bir yerdə uca cənnətdə Firdaus cənnətində cəm eləsin, toplasın. Daha doğrusunu Allah bilir. Və sallallahu alə nəbiyyənə Muhammedin və alə alihi və əshabihi əcma'in. Subhanək Allahumma və bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka.